Əhliman, təbiət neçə yerə bölünür? Üçə. Hansılardır? Canlı təbiət, cansız təbiət. Canlı təbiət və cansız. Nələr canlı olur əslən? İnsanlar, heyvanlar, bitkilər. Bitkinin formaları hansılardır? Ağac, yol, ot. Ağac, yol, ot. Zülfüqar, ağacın hissələrini sayaq. Kürdə, bir də? Çiçək, afərin sənə. Sərxan, sən mənə de görüm. Əsnaf deyir ki, insanlar, heyvanlar və bitkilər canlıdırlar. Niyə canlıdırlar? Çünki onlar nəfəs alırlar, qidalanırlar, böyürlər, çoxalırlar və ölürlər. Afərin sənə, hərəkət edirlər, qocalırlar, çoxalırlar və ölürlər. Afərin sənə. Xərcə, sən mənə say görüm. Gilə meyvələr, ən böyük gilə meyvəmiz hansıdır? Gilə meyvələr sayaq ucadan. Sülələk, moruq, qaraxat, üzüm, qaraxat. Qarpız. Afərin sənə. Nəyi demədi uşaqlar? Diqqətli olan var idi. Nə demədi? Moruq. Başqa nə demədi? Böyük. Gəl demədi. Afərin sənə. Əsna, sən nəzəsən mənə deyirsən taxıl bitkilərini. Afərin sənə. Ramil, sayısın quru meyvələri. Qoz, fındıq, yer fındığı, püstə, sabalıd. Başqa, nəyi demədi uşaqlar? Badam. Badam, aferin, diqqətli olun, qulaqsın görün. O nəyi deməsə siz deyəcəksiniz. Zülfüqar, sən mənə sayırsan bostan bitkilərini. Qarpız, balqabaq, qovun. Aferin, sonra nəyi demədi uşaqlar? Yemiş demədi, aferin sənə. Zəhra, sən mənə sayırsan çiçəkləri, hansı çiçəkləri tanıyırıq? Qızılgüllər. Aferin. Dipçəkdə bitən çiçəklərimiz hansılardır? Aloe, kaktus, ətirşax. Ətirşax. Aloe-nin faydası nə edəsən? Yaramızı. Aloe. Düzdür, buyur. Yaramızı sağar. Yaxşı. Buyur, oğlum, sən mənə de görüm. Zülfüqar, yerin altında bitən tərəvəzlərimiz hansılardır? Qadrosa, aferin, buyur. Başqa, kim deyək ola köməklə? Soğan deyək. Soğan, kök, narkov, sarımsaq, tur, çuğundur, aferin sənə. Heyvanlar iki yerə böyündür, zəhər hansılardır? Aha, köməklə, əlinə, sakin. Bəs heyvanlara, ev heyvanlara. Bəs heyvanlar qidalanmasına görə nəsə hansılardır? Ən böyük ot yiyən heyvanımız hansıdır? Ən böyük giləm heyvansıdır? Ən böyük su heyvan hansıdır? Balıq. Balıqlar şolar harada yaşayır? Buyurun. Balıqlar. Okyanda. Balıqlar harada yaşayır? Dənizdə, sahilda, okyanda, göldə. Gəlin balıqları sayın. Hansı balıqlardır? Balina, üzüm balıq, köpək balığı. Gəlin biz şolar heyvanların əlamətlərlə tanışırlar. Ən böyük ot yiyən heyvan hansıydı? Fil. Fil necə heyvandır? Tülkü. Zəhra, tülkü. Canavar. Ayı. Ayı. Buyur. Ayı. Tənbəl. Dovşan. Qorxaq. Canavar. Canavar necə heyvan uşaqlar? Hirsli. Hirsli heyvandır. Pişiyin balası. Navri. Keçinin balası. Keçinin balası. Quzu. Keçinin balası. Çərpiş. Qoyunun balası. Qoyunun balası Sərxan. Quzu. Quzu. Dəvənin balası. Uşaq dəvənin balası hazırdır. Köşəkdir. Ev heyvanların nəyinə? Ətinlə. Yunundan. Bir də? Yox, nəyinlə? Yurtasından. Yurtasından. Nəyindən istifadə edirik? Sürdündən. Sürdündən istifadə edirik. Heyvəni seç. Adı? Nar. Keçək. Əsnar. Üzr istəyirəm. Boyumuzu uzadan tərəvəzi seç. Aha. Hansıdır boyumuzu uzadan tərəvəzi? Hərək və köməklə. Adı? Kök. Rəngi? Narıncı. Narıncı. Yaxşı. Əsnad, sən mənə seçirsən yerin altında bitən tərəvəzləri. Hansılar burada yerin altında bitən? O nədir elə bu qızım? Köydür o. Nədir o? Kartof. Sonra? Soğan. Və bir də yerin altında bitən hansı tərəvəzimiz var orada? Bir də nə var uşaqlar? Kök. Kök var əsnad. Kökdə problemi var əsnad. Keçək, ələk versən, dedin, amma yedək. Bizim qripdən sağaldan meyvə. Adı? Portağal. Portağal deyil, amma biz ona portağal deyirik. Rəngi? Narıncı. Nə edəcək uşaqlar, əgər qrip olsa? İki dəfə yiyəcək. Və nə edəcək? Sağalacaq, Zülfüqar. Tərkibində dəmir olan meyvəni seç, görüm, hansı tərkibində dəmir olan meyvə? Aha, adı? Rəngi?
Yaşıl, aferin sənə. Sən mənə seçirsən yenə meyvələri. Buyur. Ad üzüm. Qarpız. Və bir də? Çiyələk. Aferin sənə. Yaxşı. Xədicə mənə seçəcək. Çox üzr istəyirəm. Bədənimizi təmizləyən meyvəni seçirik. Sakit. Bədənimizi təmizləyən meyvə. Meyvə. Aferin. Adı nədir? Qarpız. Niyə o bədənimizi təmizləyir ki, Xədicə? İçində çoxlu su var. Aferin sənə, tərkibində çoxlu su var. Yaxşı, sən seçirsən mənə bədənimizi təmizləyən tərəvəz. Adı? Xeyar. Bəs o niyə bədənimizi təmizləyir? Nəyə görə təmizləyir? İçində çoxlu su var. Tərkibində çoxlu. Seçək, hansıdır? Adı nədir? Qoşu. Dəngi. Harada bitir taxıl bitkiləri? Tarlada. Tarlada bitir, aferin sənə. Yaxşı, sən mənə seçəcəksən meymunun yediyi meyvə. Adı? Bana. Rəngi. Seçəcəksən ayının yediyi meyvə. Armud. Göstərək də armudlar. Rəngi? Nə rəngdədir armud? Əla. Armud hansı rəngdədir? Sarı. Rəngi meyvə. Sarı. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Bir qışaqlar, əşyanın xüsusiyyətləri hansı vardı? Rəngi, bir yerdə. Rəngi, forması, ölçü. Ondan geri sayırıq. 10, 9, 8, 7, 6, 5, 4, 3, 2, 1, 0. Çula, biz hansı xətləri tanıyırıq? Buyurun. Gürüz xət. Əl xət. Qırıq xət. Sınır xət. Əl qırıq xət. Bəs bu? Sınır xət. Biz məcəl bucaq. Düz bucaq. Çor bucaq. Zəhra. Çor bucaq. Zəhra bizə bucaq dərəcələrinə görə böyükdən kiçiyə doğru düzür. Ən böyük dərəcə olan bucağımız? Açıq bucaq. Sonra? Yox. Çor bucaq. Bir də? Bir də. Açıq. Çor. Düz. Əhliman, düşünürük sonra cavab verir. Yaxşı, sağ əlinlə. Bənövşəyi rəngdə ensiz karandaşı seç. Bənövşəyi və ensiz. Aferin sənə. Əsnad, sol əlinlə. Tələsmə, aferin. Narıncı rəngdə eyni karandaşı seç. Aferin. Ələkbə, sağ əlinlə. Qara rəngdə ensiz karandaşı seç. Əla. Zülfüqar, sol əlinlə. Sol əlin hansıdır Zülfüqar? Aferin sənə. Mavi rəngdə ensiz karandaşı seç. Əla. Sərhan, sağ əlinlə. Qırmızı enli karandaşı seç. Aferin sənə. Qədər sol əlimizlə. Narıncı ensiz karandaşı seç. Əla. Buyur. Qədər sağ əlinlə. Nəzrin, sağ əlinlə. Bənövşəyi enli karandaşı seç. Rahim, sol əlinlə. Aferin. Qırmızı rəngdə ensiz karandaşı seç. Aferin. Zülfüqar, sağ əlimizlə. Mavi ensiz karandaşı seç. Əla. Və Zəhra, sağ əlimizlə. Aferin. Yaşıl rəngdə enli karandaşı seç. Əla. Yaşıl rəngdə enli karandaşı seç. Adı. Rəngi. Bucağı. Bucağı. Bütün figur. Bütün. Sağdan, sağdan. Aferin. Əla. Adı. Rəngi. Sarı. Bucağı. Dört. Və otaqda düz bucağlıya bənzəyən nə var? Qapı. Qapı. Növbə. Növbə. Şkaf. Sonra? Kompüter. Kompüter, aferin. Bir də oradakı şkaflar da düz bucağlıya bənzəyən. Sağdan. Sağ əlin hansı da əlif var? İkinci figur. Adı? Rəngi. Dört. Rəngi, rəngi. Bucağı? Dört. Dört. Aferin. Birinci figür. Sol değil sana, o tarafa bakarsın. Birinci figür hansıdır? Birinci figür. Aha, buyur. Adı, rengi, bucağı. Daireye benzemeyen eşyada görünmür. Hansı eşyalar daireye benzer? Aha. Deyin, sür üstü. Aktarırız. Silgi burası. Silgi benzer. Stolun oturacak hissesi benzer. Sonra. Koltuk.
top bənziyən, sonra səhətlər bənziyən. Günəş bənziyir, aferin sizə. Yaxşı. Qulunuz, aferin sənə. Yaxşı. Sərxan, sağdan birinci figur. Adı, rəngi, bucağı, kazın tərəfləri nədir? Xəncə, soldan, sol əlif ikinci figur. Adı, adı, rəngi, bucağı, nədir ovala bənziyir, dadı tuş, limon, sarı rəngdə. Yaxşı. Nəzrin, sağdan dördüncü figur. Dördüncü, düzgün say. Sağ əlim sən, aferin. Adı, rəngi, bucağı, üçdür, aferin sənə. Üçüncü figur, saya. Bir, iki, üç. Adı, rəngi, bucağı, dörd dənə bucağı, dörd dənə bucağı var. Zülfiqar, soldan, ikinci figur. Adı, rəngi, bucağı, yoxdur. Zəhra, sağdan, ikinci figur. Adı, rəngi, bucağı, bəkdən cavab verin. Neçə daşımız var? Ayraq, sayaq daşımızı. Bəkdən. Beş, ayraq. Tək yoxsa cüddür? Tək də aferin sənə. Sarıq daşımızı. 1, 2, 3, 4, 5, 6. Ayraq. Tək də cüddür? Cüddür. Aferin sənə. Sarıq daşımızı. Ayraq. Tək də cüddür, Zülfüqar. Təkdir, cüddür. Tək, cüddür. Say ayaqdaşımızı. 1, 2, 3, 4, 5, 6, 7. Ayraq. Tək. Aferin sənə. Buyur. Say ayaqdaşımızı. 1, 2, 3, 4, 5, 6. Ayraq. Təkdir, cüddür. Cüd, aferin sənə. Say. 5. Ayraq. Təkdir, cüddür? Tək. Tək. Saydaşımızın? 2. Ayraq. Aha. Təkdir, cüddür? Cüd. Biri qorxa, qorxa. Buyur, say. 1, 2, 3, 4, 5. Ayraq. Təkdir, cüd? Cüd. Buyur, zəhrədaşımızı say. 2, 3, 4, 5. Ayraq. Təkdir, cüddür, zəhrə? Narıncı rəngdə 4 tərəf bərabər olan fiqurun üzərinə get. Dur burada. Əsna, bənövşə rəngdə heç bir tərəf olmayan fiqurun üzərinə get. Gəl bura. Ələkbər, yaşlı rəngdə 3 tərəf olan fiqurun üzərinə get. Yaşlı rəngdə 3 tərəf olan fiqur. Aferin, gəl bura. Zülfüqar, qırmızı rəngdə 3 dənə tərəf olan fiqurun üzərinə get. Qırmızı 3 dənə tərəf olan fiqur. Diqqətlə bax. Harada da qırmızı üç tərəf olan figur? Hər tərəf olmalıdır. Tapdın? Ayy, gəl. Zülfüqar, sarı rəngdə üç tərəf olan figurun üzərinə get. Əy, gəl bura. Zəhra, sarı rəngdə heç bir tərəf olmayan figurun üzərinə get. Heç bir tərəf olmayan figurun üzərinə get. Aferin, gəl bura. Nəzrin, yaşı rəngdə 4 tərəf bərabər olan figurun üzərinə get. Gəl bura. Xədicə, bənövşə rəngdə 4 tərəf olan fiqurun üzərinə get. Bənövşə rəngdə 4 tərəf olan fiqurun üzərinə tez tez sap. 4 tərəfə hamısına bax. Hər yerə bax, bir küncə baxmırsan. Hə, sənə gəl. Ramir gəl. Göy rəngdə heç bir tərəf olmayan fiqurun üzərinə get. Aferin sənə, gəl bura. Əhliman, qırmızı rəngdə 4 tərəfə bərabər olan fiqurun üzərinə get. Aferin sənə, gəl dururuq burada. 5-dən əvvəl, qoy. 5-dən əvvəl. İkidən sonra. İkidən əvvəl. Aferin. Birdən sonra. Birdən sonra. Aha. Birdən əvvəl. Birdən əvvəl. Qoymuşam, qoymuşam. Birdən əvvəl hansı bir tur? Birdən əvvəl hansı rəqəm gəlir?
Düşünüyorum, birden evvel neyini edeceksen azaldı, sıfır. Dörtten sonra. Dörtten evvel. Hadi de alttan sonra. Eyla, koy. Alttan evvel. Alttan demiştim sen. Dörtten evvel. Evvel. Eyla. Dörtten sonra. Zülfikar, ikiden sonra. Hansı ikiden sonra? Sonra. İkiden evvel. Koya. Eleş ver. Yediden evvel. Yediden evvel. Aha, sakin. Yediden evvel, ayala. Yediden sonra, ayala. Esna, dörtten sonra. Ben size bakarım. Dörtten sonra. Ayala, dörtten evvel. Aferin. El Ekber. Beşten sonra, özür dilerim. Ehliman, beşten sonra. Altı. Beşten evvel. Aferin size şu an. Gezer. Buyurun. Makineler ağzını bağlayın deyiniz. Ben çekilirim de. Çekilirim. Şekil de çekilirim. Evet. Gel bakayım. Gel bakayım. Gel bakayım. Bak markere atık koy. Şimdi bu. Hadi de. Evet. Dikkatli ol. Yapsın mı? Evet. Analarla dağışmak olmaz açık derste. Çıkardan sonra. Kapalı mı? Sonra. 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 Ya, dağlar. Elman, Elman neye değinir? Harflerin sırayla düşürsün.
Əsad, hərflə səsin fərqi nədir? Hərfi yazırıq, görürüz, səsləyirik. Səsdən neçə yerə böyüdür, Ələkbər? İki yerə böyüdür. Hansılardır? Sakin. Sami səslər, Sami səslər. Zifüqa, Said səslə Sami səsin fərqi nədir? Eşitmə, bəkdən daş. Hə. Said səslə Sami səsin fərqi nədir? Şahlar, Said... Çox üzr istəyirəm. Hə, Said səslə Sami səsin fərqi nəydi, Şahlar? Said səslə Sami səslər uzanmaz. Uzanmır. Hərf nədir? Səslərin şərfi. Hərflər nə üçün yaranıbdır, Xədicə? İnsanlar bir-birinə əlaqə saxlayır. Nağıllar necə başlayır? Nağıllarımız necə qurtarır? Üç alma. Hardan düşüb o üç alma? Gördən üç alma düşdü. Bilməliyim bir özünün, birdən nağıl sınırlar. Danış hanım. Şöyə gəlin görək, hansı nağılların adlarını bilir? Məşət. Məşət. Yox, yox, hansı nağılır? Qubun nağılır. Zülfüqar, tapmaca deyək. Uşaqlar, bir dənə tapmaca mən deyim, görüm tapa biləcəyik. Yumrudur o, top deyil. Üstündə naxışlar var. Bağda, bostanda bitmək. Yalnız məktəbdə olur. Nədir o? Globus. Uşaqlar. Atatapmacadır. Bəli. Gəlin uşaqlar, biz deyin mən. Ana. Ata. Ata. Əkbər, bir-birinizin dediyini eşidir. Sıray. Əylən, Rabil, əylən. Əl səsindən başlasınız. Tı ilə başlayarsınız, gəl deyək. Sonra, təkər. Teleskop. R ilə başlayan. Rami. Rami. Rocket. Rocket. Rəssam. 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 Düzgün vurun. Rəssam. Yaxşı, dışarıları deyirik. U səsi ilə başlayan. Uşaq. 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 Yaxşı, kifayətdir uşaqlar. Bir dənə deyək, n. N səsinə baxın. Nərgiz. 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 Yaxşı olar. İndi sözləri heycalara bölürük. Başlayaq əhlivandan. Əhlivan, Azərbaycan sözünü heycalar. Azərbaycan. Dörd heycalar. Saya saya, yəni ki, qadından çıxılsın. Çoba yastığı sözünü heycalar. Soban yastığı. Neçə heycalıdır? Bir də, dedim axı say. Əlinlə sal. Soban yastığı. Neçə heycalıdır? Televizor sözünü heycalar, Əlifə. Televizor. Siyələk sözünü heycalar. Neçədir? Üç heycalıdır. Əcdaha sözünü heycalar. Əcdaha. Qol sözünü heycalar. Qol. Neçədir? Bir günə baxan sözünü. Günə baxan. Dörd heycalıdır. Pomidor sözünü heycalar, Amin. Aha, pa, mi, ev. Neçə heycalıdır? Üç heycalıdır. Zülfüqar, məktəbli sözünü heycalar. Neçə heycalıdır? Zülfüqar, eşitməm səsini. Zəhra, sən heycalar qarqıdalı sözünü. Qarqıdalı. Neçə heycalıdır? Dörd heycalıdır. Lalə sözü böyük nə yazılır, yoxsa kiçiniyə mi? Hələ, laləni deyək. Lalə. Mənim ən yaxın dostumun adı Lalədir. Necə yazır? Çünki? İnsanlardır. Stolun üstündəki Lalənin ətri məni valih etdi. Çünki burada nədir? Gül adıdır. Bizim sinifimizdə ən ağıllı şagird Aynadır. Ayna necə yazır? Çünki Ayna nədir burada? İnsanın adıdır. Mən Aynada özümə baxdım. Kiçik hərflə yazılır. Yaxşı yazılır. Ağ. Düzgün, ağır, afərin. Un. Un. Ra. Baxın. Ra, düzdür. Buyur Zülfüqa. Ra. Afərin sənə. Sərxan. Nə. Nə. Xədicə. Nu. Nu. Buyur Nəzri. Tə. Tə. Buyur. Tü. Tü. Buyur Zülfüqa. An. An. Buyur. Rə. Rə. Afərin. Bunlar verir. Nə oldu? Buyur, Zəhra. Əkdən. Tut. Tut. Buyur, Ələkbər. Nur. Nur. Buyur.
Ram. Ram. Buyur, Zülfüqar. Artar. Aferin sənə. Buyur. Nar. Nar. Buyur, Ramil. Ter. Ter. Aferin sənə. Buyur. Tur. Tur. Buyur, Zülfüqar. Zülfüqar ol. Nur. Oğlum, biraz bəkdən ol. Nur. Tərana. Tərana. Oxusun, Zülfüqar. Tərana. Buyur, Zülfüqar. Nə oldu? Yara. Yara, aferin sənə. Oxusun, Ələkbər. Oxu, Ələkbər. Bəkdən oxu, Ələkbər. Taya. Taya, aferin sənə. Oxu. Oya. Düzgün oxu. Oyna. Nə oldu? Oyna. Oyna, oxuyaq. Turan. Nə oldu? Turan. Turan, oxu, Ramil. Bəkdən oxu. Rəna. Rəna, aferin sənə. Oxu. Anaya baxma, oxu. Bəkdən de. Bəkdən de. Aytən. Aytən, oxu. Qalıb o. Ay. Nə oldu? Ayna, aferin sənə. Oxuyaq, Sərxan. Aynurə. Aynurə, aferin. Əla. Ra. Nə? Nə? Aferin. Əla. Yazıq. Ay. Ay. Nu. Re. Nəzir, nə oldu? Nə oldu? Nə yazdın ora? Ay, Nuri. Ay, Nuri. Yazıq, Ramil. Ay, na. Böyük yazıq. Ay. Aha. Ay, əla, na. Aferin sənə. Əla, ay, na. Aferin. Oy, na. Oy, na. Nı, əla, səri gəl yaz biraz. Oy, na. Yaxşı. Yat. O. İndi yat. Y. Pis. Y. A. A. K. T. O. Yat. A. Pis, pis. A. Nar. Nar necə yazılır? Aha. N. Tez-tezdir, mənə sonra yaz. N. Aha. Və sonda hansı hərf olacaq? Sonda hansı hərf olacaq, Zəhra? N. Nə? Hansı? Yaz. Ay. Bir də məntiqə gələcək. Ay. Tən. Aha. T. Sonra. Düzdür. Axırdan sərf olacaq.
Nə olacaq? Ay, tən. Nə olacaq uşaqlar sonda? Axırda, ən sonda. N. Aferin. N. Kim qaldı? Yazaq əsnad. Ay, Nur. Ay. Nə? Ay. Ay. Nur. Aha. U. Yaz. Yuxarıdan gəl. Aha. Ay, Nur. Nə? U. R. Ay, sağ. Ay, Nur. Yazaq. Kəfən yazaq. R. R. Na. Aferin. Öz birləşmələri düzgün elə. Rəna, qaldı kim? Aha, yaz. Kiçik tüylə yazıq. Aha. Ta. T. Yazıq. Ta. Ya. Ya. Yaz. Ya necə yazılır, Füqar? Yazıq. Tez-tez, Züfüqar, tez-tez. Gələk hər dəfə Züfüqara deyək. Ah, ay, sağ ol. Mən oradan da çıxdım. Əsnad, sual verədir. Ardıcılığı davam etdirək. Başlayalım. Hansı rəngdə şalvar? Qırmızı, sarı, mavi, yaşıl. Qırmızı, nəzri? Nə olacaq qırmızıdan sonra? Sarı. Çünki? Deməli, burada da qırmızıdan sonra nə olacaq? Sarı. Variantımızı da araya alırıq. Nə almışsın? Aldım. Şimdi. Orada müəyyən figurlar verilmişdir. Üçüncü xanada figur yeri boşdur. Səncə orada hansı figur olmalıdır? Ürək. Nəyə görə ürək olmalıdır? Çünki bunlarda ürək yoxdur. Ürək üçüncü sırada yoxdur. Alırıq da ayrı aşağılar. Aha. Bütün sualı cavab verəcək Ramir. Ramir, hadisələrə ardıcıl yığ görək. Birinci bunu vurdu. Nə, deyiz, nə, ney nədir? Aydın denəm. Birinci neyi neyir? Birinci bunu elədi. Nədir, o nədir biz görmürük axı? Gəl, birinci bunu elədi. Bir top qoyduq. Yazırıq hamımız. Bir top qoyuruq. Sonra? Sonra iki top qoyduq. İki dənə top qoyuruq. Sonra? Diqqətli olun uşaqlar. Yazırıq. Sonra? Sonra üç top qoyduq. Üçüncü topu qoyuruq. Və sonda ney edirik? Aferin, ağzını koyun. I'm great! I'm wonderful! Hello, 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 how are you? Hello, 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 how are you? I'm tired! Tired! I'm hungry! Hungry! I'm not so good! Children, let's make a dialogue.
Nazrin, come please. And Zahra, come please. Let's make a dialogue, please, okay? Hello, hello. Begin. Hello. How are you? Louder, please. Louder. Speak louder. Ask, please. How are you? I am good. What's your name? I am six. Now, what's your name? Mm-hmm. Answer. My name. My name is Zahra. Okay, you ask, please. What's your name? You ask. What's your name? My name is Nazrin. Nice. Nice to meet you. Nice to meet you too. Great job. Asaf, come here. Khadija, come here, please. Begin. Hello. How are you? I am good. You ask, please. How are you? How are you? I am good. Okay. You ask her name? What's your name? I am fine. Now, what's your name? Shh, keep silence. You ask? What's your name? My name is Asma. Okay, nice. Sabah khair. Good morning. Kamil, günorta khair. Good afternoon. Zülfikar, akşam khair. Good evening. Gece khair. Good night. Okay, let's sing greeting song, please. Good morning. Good morning. Good afternoon. Good evening. Good evening. Good night. Good night. Nice to meet you. Nice to meet you too. Goodbye. Goodbye. See you. Thank you.
Okay, Zulfikar, how many fish in there? How many fish? Five. Okay, good. Nazrin, how many? How many crayons? Six. Let's count, please. One. Let's count. 1, 2, 3, 4, 5, 6. Okay, good job. Give me, please. And Ramin, how many crayons? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. 9 and 10. What number is it? What number? 1. What number, children? 10. Okay, Zulfikar. How many fish? One fish? Now, how many? Let's count, please. Shh. How many? Count, please, Sai. One in English. One. How many? Two. Yes. A snap. Continue. Give me. 1, 2, 3, 4, 5, 6, 7. How many? 7. What number is it? Okay, give me, please. Saraha. 1, 2, 3, 4, 5, 6, 7, 8. 8, yes. What number is it? 8. Okay, give me, please. You, Ahlima? 9. Count, please. 1. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. 9. What number is it? It's 9. 9, it is 9. Good job. And Alekfer, what number is it? 5. Number 5. And Zahra? 4. Count, please. Count. 3. 3. Okay, good job. And Khadija, give me. Count, please. Count. 2. Okay, good job. What? Fazer. Who is this? Fazer. Hello, come on, Sevilla. Ne diye diyelim? Good job!
Where is the sugar? Blue. Blue? Where is blue? Blue. Okay. And the sugar, Elisada. Take please. Black. Black. Where is black? Okay. English for kids. Nazreen. Book 1. Maza. On. No. Maza. Yes. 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 Mother. Okay. Give it to Asnat. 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 Grandmother. Grandmother. Okay, give it to Serhan. Serhan, grandfather. Grandfather. Okay, good job. Let's clap, children. Let's clap. Now, Ahliman, pen. Where's pen? Pen, pen. Bookshelf. What is pen? Pencil. Now, Serhan, help, please. Where's pen? Pen. Yes, good. And give it to Al-Akbar. Al-Akbar, take please. Al-Akbar. Triangle. Triangle. Yes. And circle. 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 Triangle. Give it to Zahra. Zahra, give it to Zahra. Find circle. Circle. Yes, good job. Square. Square. Okay, good job. Ramil, green circle. Square. Zulfiqar, green square. Red square. Okay, good job. Green circle. Zulfiqar, red star. Nazrin. Blue circle. Asnat, red triangle. Okay. Serhan, orange circle. Okay. You, Al-Akbar, yellow circle. Yellow circle. Okay, come. You, Khadija, yellow star. Yellow star. And Zahra, green circle. Ramil, orange square. Zulfiqar, black square. Orange square. Orange square. Zulfiqar, black square. Yes, black square. What is it? It is pear. It's a pear. Mother? It's a pear. And what is it? It's a lemon. What is it? It's lemon. Rami? Apple. Zulfiqar? What is it? Cherry. Yes, and Zahra, what's it? It is apple. It is an apple. Yes, give me please. Watermelon. Watermelon. Yes. Pineapple. Pineapple. Al-Akbar. Is it pineapple? Is it pineapple? Lemon. Thank you. Pear. Pear. Yes, thank you. Neden bir uşak çıktı bu üstten uçak çıktı birden yere. Dəydi üstdən yerə, uşaq durub neylədi, bu jabələ söylədi. Sən nə yamansan, abur, adam yıxansan, abur, astalar artar dəmi. Əlif şiya dönərsən, axıb çaya gedərsən. Aferin sənə. Buyur, başqa şələ kim şeyini bəsləyir? Mən. Ərcə, buyur, Xəcədə, sən hamı deyəcək. Buyur, hansı şeyini sən de. Deyilən, Əziz ana şeyimi. Əziz anam, dağın anam, mənim mehriban anam, arzum budur hər səhər, sənən əvvəl oyanım, gecələr oyaq qalır, ömrümə dayaq anam, istərəm tez böyüm qulluğuna dayanam. Aferin sənə, Ələkbər,
buyursan da arılar çeyirindisin. Saçdan da qonur arılar. Ləçəkdən də çəyək onur arılar. Çil-çil sarbəniz qonur arılar. Yaman zəhmət çevan olur arılar. Aferin, buyurun. Atam işdən gələndə elə bil ki, nur saçır. Anamın çəhrəsində təbəssüm çiçək yatır. Gülür qardaşım, bacım, sevinir nənəm, babam. Atam işdən gələndə ən çox sevinən mənəm. Nənəm mənə çay süzəndə tez tuturam əllərindən. Deyirəm ki, nənəcəm bircə dincəl, rahatlənsən. Hər gün bizdən əvvəl durub, atam, anam gedir işə, evdə qoca nənəmizə köməkçiyəm mən həmişə. Aferin, Zülfüqar, buyur. Hansındasın? Ana şehrindəsin, buyur. Əziz anacan, nənə, mənim mehriban anam. Azizim budur, əsənə, sənə var oyanım. Gecələr. Yaxşı, kifayətdir. Başqa ki, buyur, hansı şeyimiz? Payız şeyini deyək. Bəxtəsə. Saralı. Saralır ağaclar. Saralı göy. Saralır göy. Saralır Sən mənimsən, yurdum, yuvam, məskərimsən, anam, doğma, vətənimsən, ayrılarmı könül candan, Azərbaycan, Azərbaycan. Azərbaycan, Azərbaycan. Mən bir uşaq, sən bir ana, odur ki, bağlıyam sana. Hansı sən ta, hansı yana, hey uçsan da yuvam sənsən, elim, günüm, obam sənsən. Saralı göy yataqlar, soyunurlar budaqlar, sanki baxçalar bağlar, deyir ki, payız Zaba. Gəlir. Məsvala baxma. Zaba. Səndən səkan. O 9 Görüm bir daha. 7 çıxıyorum bir daha. 7 çıx. 5, 6, 7. Bak, çürür. Sabah 5.
8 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 Sabah.